Uğurlu idarəçi ilk növbədə vətənpərvər, xalqına və dövlətinə sədaqətli olmalıdır. Hər bir məsələdə dəqiq vətəndaş mövqeyinə malik olmalıdır, onu nümayiş etdirməyə bacarmalıdır. Savadlı, bilikli, dünya görüşlü olmaq əsas şərtlərdən biridir. Qarşıya qoyulan məqsədi aydın dərk etməyə və onları çatdırmaq yollarını tapmalıdırlar. Hər kəsə açıq, səmimi münasibət qurmaq bacarığına malik olmalıdırlar. İstənilən vəziyyətdə ədalətli və düzgün qərar qəbul etmək bacarığı çox vacibdir. Ətrafına istedadlı, bacarıqlı, bilikli, müasir düşüncəli adamlar yığmağı bacarmalıdır. Müasir bilikləri, texnologiyaları öyrənsinlər. Bunlardan vətənə, xalqa, dövlətinə fayda vermək üçün uğurla istifadə etsinlər. Ulu Öndər Heydər Əliyevin dövlətçilik irsini dərindən mənimsəməlidirlər. Müstəqilliyimizin, azadlığımızın dəyərlərini bilməkdən ötəri hər zaman çalışmalıdırlar. Azərbaycan təbiətinə, tarixinə dərindən bələd olmalıdırlar. Yüksəliş müsabiqəsi bunun özü bir uğurdur. Gələcəkdə bu uğuru qazanmaq üçün böyük bir şansdır. Müsabiqədə iştirakçıları yeni ideyalar verməyə, onları həyata keçirmək yollarını tapmağa arzu edirəm. İddialı olmalıdırlar. Uğurlu gələcək qurmaq üçün bir-birinə kömək etməyə çalışsınlar. Onların arasında yəqin ki, qaçqın və məcbur köçkün iştirakçılarımız da var. Mən hər bir iştirakçılara uğur arzu edirəm. Arzu edirəm ki, bu uğurdan həqiqətən də həyatlarında istifadə edə bilsinlər.